polis tərəfindən təhqir, zorakılıq və qədər mən prezidentimə, nazirlərə, Azərbaycan Respublikasının qiriyyətli məmurlarına, nazirlərə səslənirəm, prezidentimə səslənirəm, birinci xanım Mehriban xanım üstə səslənirəm. Şirvan cəmatı bezib, and olsun Allaha, bezmişik. Cəmahati şiddətli dərəcədə incidirlər. Mən əsəbdən danışa bilmirəm. Mən bugün 4 gündür hansısa polis məmuruna görə yuxularım pozulub. Başımda bir dəqiqə şiddətli ağrı var. Mən boş yerə mən təhqir olunmuşam, söylmüşəm. Mənim günahım nə idi? Gəlin araşdırın. Xahiş edirəm məmurlardan, xahiş edirəm hörmətli Ramil Subovdan. Sənin işçilərin at oynadır, sənin işçilərin məmurlar hegemonluq eləyirlər Şirvan şəhərində. Bu nə deməkdir? Bu xalqın günahı nədir? Xalqı sıxışdırıb çıxardırlar Azərbaycandan. Avropaya üstür xalq. Mən nə edim? Mən yaşlı anam götürüm. Hara gedim? Fransiyaya gedim, Amerikaya gedim. Hara gedməliyəm mən? Mən ana vətənimdən, ata evimdən, ata ocağımdan hara gedməliyəm mən? Bir qadın qışqırsa mən harayına gedib kömək eləmişəm mən. Qadın qışqadını döcürdülər yol ortasında. Mən bu dükandan çıxdım gördüm qadın köməksiz. Mən nə qarmaydım? Mən üzümü çörüb gedməli idim. Rəhim Məmmədov mənə deyir ki, sən kimsən deyir ona kömək eləyirsən? Sən deyir, lotusan deyir. Otomaşda deyir, çıx getdə deyir. Deyirəm, ay kişi, nətər olur bu? Qadın köməksiz qışqırır ki, mənə təcavüz edirlər, məni zorlayırlar. Mən nə eləməliyəm? Mən nə eləməliydim mən? Mən hər bir vətəndaşı edir ki, mən biləm, hamı bunu eləyərdi. Mən gedib ona kömək eləmişəm. Mən ona kömək edeyim, vaxt Rəhim Məmmədov yaxınlaşdı. Haradan çıxdı bilmirəm. Yaxınlaşdı, mənə isinənməni tələdi, elə bir planlaşdırılmış şəkildə. Mənə təhqirlədi, məni söydü. Sonra maşına otuzdurub, mənə apardı polis bölməsinə. Polis bölməsində mənə çox pis təhqirlər, 20-yə yaxın polisin içində mənim ölü dili qoymadı, hamısını soydu. Mənə şəxsiyyətim alçaldı. Cəmatı intihara sürüşdür bu. Bu nə deməkdir? Küllü müqədə pıl yığır. Hər gün axşam komendant saatı bir Şirvanda nə baş verir? Bakıda əminəmanlıq, bütün bölgələrdə əminəmanlıq, Şirvanda nəsə vəziyyət qarışıb, aləm dəyib bir-birinə. Bilmirəm nə məsələdir bu? Hər gün amini aparırlar 4-5 dənə polis maşını rəhim qabağda içili plan vəziyyətdə. Mənə təhqir eləyib içili vəziyyətdə, plan vəziyyətdə. And olsun Allaha. And olsun bu şəhidlərin ruhuna. Ulu öndərin qəbrinə and olsun. Belə haqsızlıq, belə zülüm olmaq bezmişik də. Nə arıq özümüzü asaq öldürək. Nə istəyir bu xalqdan? Nə istəyir bu millətdən? Məni hədəliyir, deyir. Sən nə bilir, maşına narkotik qoyaram. Niyə qoysan mənim narkotik mənim maşına? Mən nə varmışam, nə eləmişam sənə? Vətəndaşdır, mənim borcumu köməksə gedim, kömək elədim. Sonradan öyrənirəm ki, bu hamısı bunun öz qurmalarıymış. Bu pul yığmaq üçün gecələr çıxır, bu reydə çıxır gecələr. And olsun Allaha. Şirvanda nə baş verir? Ramil Subov, Mədət Quliyev, Zakir Qərərov, hörmətli prezident İlham Əliyev. Gəl, yer dur bu cəmata, bu xalqa yer dur günə. Sənə and verən bu şəhidlərin ruhuna. Sənin atın Heydər Əliyev bu şəhidlərə böyük hörmət bəsləyərdi. Sənin atın bizə müdafiə elədi o vaxtında. Qucağın açdı, əlin açdı xalqın pis vaxtında. Bu hegemon məmurlar çox sərt şəkildə cəmatı Əliyevlərə qarşı döndərirlər. Milləti dövbə çevirişinə qaldırırlar. Onun da olsa Şirvan cəmatı hamısı bezib Rəhimin əlindən. Hamı, qocası, cavanı, uşağı, yaşlısı, hamısı bezib onun əlindən. Nə istəyir bu? Gəlin arası ki, mən niyə söylmüşəm? Mən niyə təhqir olunmuşam? Mənim niyə axsaqqallarımın ruhu təhqir olub? Xahiş edirəm mən sizdən. Mənim səsimə səs vermə söz. Mən intihara cəhd edəcəm. Mən Avropadan kömək istəyəcəm. Sözüm bu qədər. Prezident, mən bir məsələ yadımdan çıxmışdır, onu da vurğulayım sizə. Şirvan cəmatı şəxsən sizi sevir, şəxsən sizin siyasətinizə inanır, daxili, xarici siyasətinizə. Mehriban xanım Allah uzun ömür can sağlığı versin. Nə işlər görür, hamısı göz qabağında, axırıncı üçün gördüyü işlər. Bankları bağışlamaq olsun, xalqı qucaqlamaq deməkdir bu. Xalqa yer durmaq deməkdir bu. An dostlarla, xalq, mən adam gördüm ki, ağladı. Sevincini ağladı ki, bax prezident, bax budur. Amma siz oradan bağışlayırsınız, rəhim bir yandan küllü müqədə yığır pulu. An dostan daha yığır. Polis məmurlar da bezib bunun əlindən. Polis məmurlar da, polis məmurlar söhüşlə danışır, təhqirlə danışır. Mənə deyir ki,
Səni 60 gün səni burada belə-belə eləyəcəm. Söyüş nə deyir, amma kişi, niyə? Mən nə qardım axı? Mən nə elədim axı? Mən bir qadın idi, o da bizim anamız, bazımız. Sonra deyirsən, pozuna deyir, ana bazı deyirsən. Sonra gördüm, bunun öz qurmasıdır. Mənə sonra deyirlər ki, bunun öz qurmasıdır bu. Çıxardır onları yola, qalmaqal yaradır, kimsə gəlir, o bədbəx aparırlar, məndən 2000 pul istədi, and olsun Allaha. Dedim, ay yoxumdur, mənə görə xaşı çıxdılar, çox adam zəng elədi. Dedim, ver məhkəməyə, sağ olsun Ziya Əliyev. Kimi qeyrətli kişilər, məmurlar, məhkəmə işçiləri, Ziya Əliyev kimi məni müdafiə elədi, onları təhqir elədi. Dedi, ayıb olsun sizə. Bu vətəndaş deyir, vətəndaşlığını eləyib. Nə eləyib bu? Mən dedim, Ziya Əliyev, mən dedim, müdafiə eləndə mən kövrəldim. Cənab prezident. Belə şey olmaz, belə haqsızlıq olmaz. Bu mənim hərbi xidmətim, mən nümunəvi vətəndaşam, nümunəvi. İşimiz yox, gücümüz yox. Gücünə bitər, başımızı saxlayırıq. Başqa nə istəyirsiniz bizdən? Başqa nə istəyirsiniz bizdən? Əskərlikdə mənim xidmətim, fəxri fərmanlarım komandirə tərəfindən araşdırsın Zakir Həsənov. Mən nümunəvi əskərim, pulunu almamışam ki, mən o fəxri fərmanı. Komandirlərim verin mənə. Mən xahiş edirəm sizdən. Azərbaycanın qeyrətli kişilərindən, qeyrətli məmurlar, qeyrətli nazirlərdən, Mədəd Quliyevdən, Ramil Yusubovdan, Zakir Həsənovdan. Qeyrətli anamız, bacımız, Mehriban xanımla bizə yer durun. Bizə rəhm edin. Bizim qorxu içində yaşayırıq. Evimizdən çıxıb mağazaya gedib, evimizə qayıtmağa ümidimiz yoxdur bizim. Allah and olsun. Biri çıxır uşağına dərman almağa tutub atırlar içəri. Mən bir gecə ÇPZ-də oldum. Mən elə bildim başqa bir respublikada yaşayıram. Mən elə bildim Ermənistandayam. And olsun Allaha. Azərbaycan xalqına belə, yətər biz, nə olsun polis, sən bizi qoruyursan axı. Mən heç bir qorunma görmədim onda. Mən onun üzündə nifrət gördüm. Onun üzündə Xocalı faciəsi bir daha gördüm mən. And olsun Allaha. Onun üzündə erməni yağlarının nifrətin gördüm. Xalqa belə nifrət hardandı? Buna sual verin, mən qorxuram. Mən buna sual verəmirəm. Bu vəsvəsindən suistifadə edir. Mənə deyirsən, evi yıxaram. Sən bilirsən mən kiməm, mən rəhiməm. Dedim ha. Mən də Məşədin Atiqəm, sənin başvurdunum, mən səni ağarmışam, niyə eləmişəm, ol da rəhim, bilirəm rəhim sən, başvurdunum. Mən buna başvurdunum dedikcə, bu mənə sözüş verir. 20 dənə polis içində, o polislər mənə şahat eləməz, amma söz istəsə öz cənab prezident. Ramil Yusubov, sən istəsə onu polislər səni dindirə bilərsən. Nüjənin o 20 nəfər polis içində bir dənə qeyrətlisi olub deməyəcək ki, mənə lazımdır bu iş. Bu kişi düzdür, bu kişi haqdır. Baxı, bu polis məmurları, qeyrətləri yığırlaraq ora. Millətin vəziyyəti pisdir. Millətin vəziyyətində, Şirvan səhərində vəziyyət çox pisdir. Xahiş edirəm, dadımıza yetişin. İlham Əliyev, sizi bu şəhərə dəvət edirəm. Xalq sizi sevir, sizə inanır. Prosta rəhim kimi məmurlar xalqla sizin arozda görünməz bir hasar çəkiblər. Sizə nə ki, Şirvan xalqın, Azərbaycan xalqını sizə pis tanıtırlar. Amma onu bil ki, bu xalq sənindir. Xalq səni sevir.